Elçin Məsiyev ekranlarınıza gəlir. Yankıda hakimleri Pervin Talıbovla Müslüm Əliyevdir bugün. Dördüncü hakim Rəşad Əhmədovdur. Hakim inspektor İmanxan Sultani ve AFA nümayəndəsi isə Seymur Səlimlidir. Darlan Quliyev. Şəhriyar Əliyevlə oynadı. Şəhriyar sağda Tural Axundov var. Şəhriyar özü irəli çıxır ve uzun ötürmə irəliyə doğru. Yaxşı alındı bu ötürmə. Ancaq Vüsal İskəndərli topu kabul etmək istərkən qaydanı pozur ve o dəqiqədə sarı vərəqə ilə cəzalandırır Elçin Məsiyev onu. Hakimlər bir qədər bağışlayırlar futbolçuları belə anlarda, ama yox, burada açıq aşkar ayağından zərbə idi Hacı Ağacı. Ağabal Ramazanov topu ona daxil edəcək, ötürmə qapı qarşısına ve uzaqlaşdırır orada başta topu Turan Vəlizadə. Hacı Ağacı yeniden topu gəl meydan çasına göndərdi. Son anda Şəhriyar Əliyev topu çıxarır qapı qarşısından. Hacı Acıl da Qarabağdan geldi Ziriyə. Bu ise çarptan taşqındır. Sadıq Cinatan Cəl meydançasına doğru ötürmə başladı. İki Muradovun zərbəsi top qapının üstündən keçir. İlk oyunda belə deyək baxımlı bir kombinasiya izlədik ve Cinatan Cəl meydançasına ötürmə. Ancaq iki Muradovun başta zərbəsi. Rəhman Acıyev yeniden topladı. Sadıq Turalaxınlı borç sonuna açılıbdır. Nicat Qurbanov uzağa qapıya zərbə ve Matteo Salvino. Çünkü ki, Vüsal bunla razı değil ve bir kadar evvelki epizodun tekrarı Nicat Qurbanov uzağdan özünü samağa karar aldı. Pistə zərbə alınmamışdı. Ama Matteo Salvino bu epizodda səhvsiz oynuyor. Baxdı ve indi topu gəl meydançasına tərəf ötürdü. Ve Matteo Salvino topu elinden bırakır. Qapıya doğru zərbə ve top qapıdan aralı keçir. Belə məqamlarda elbette ki Mateus Albino için çok çətin olur ve burada qapçıya karşı hücumdan da söhbət gedə bilməzdi. Çünkü öz müdafiəçisi Andelkovic'in belə deyək belinə çıxmışdı Mateus Albino. Daha sonra isə Tərlan Quliyev ötürmə cəl meydançasına tərəf başla qapıya onu zərbə Namaşko. Namaşko komandası qoldan xilas edir. Ve bir qədər əvvəlki epizodun təkrarı. Çantakyasın başla zərbəsi ve Stanislav Namaşko yaxşı oynadı bu epizodda. Finalın bir adımlığında da demək olar. Volkov burada yaxşı oynadı, topu aldı Rəhmandan. Acı-acılı topa da acağa. Sağcanda Volkov istiqamət ötürmə. Volkov sağcanda topu irəli atarak kaçır. Cəl meydançasına daxil olur. Volkovun ötürməsi qapı qarşısına ve gol! Zire hesab açır. Kurioz gol da budur David Volkov. Bax buna görə David Volkov birinci sənəmə meydanda axtarırdı. Ama yox idi. Belki görünür Rəşad Zadarov onu bilirmiş ki ikinci hissəyə saxlamalıdır. Rəqib ikinci hissəyə daha çox hücuma çıxacaq və David Volkov təşkil etdiyi hücum onun belə deyim əməyi fədakarlığı və top qapıdan keçir. Artıq demək olar ki zirə finaldadır. Bundan sonra elbette ki zaten hücuma koşuldu. Azər Cəl meydançasına tərəf baxır. Azərin ötürməsi qapı qarşısında. Başlı qapı zərbə və Matteo Salvino. Sol canda Azər Salahlı'nın ötürməsi Cəl meydançasına. Sezar Mezakoli və Matteo Salvino. Fesio Bauk indi oyuna daxil olacaq zirədə və Ağbala Ramazanovu əvəzləyir. Fesio Bauk. Tonkara. Tonkara yaxşı gördü. Sezar Mezakoli. Zərb olacağımız Sezar Mezakoli. Ve hesab bərabərləşir. Sezar Mezakoli 66. dəqiqə. Tonkara yaxşı gördü. Sezar Mezakoli'ni. Sezar bax, o dəqiqə topu qəbul edən kimi zərbə vurmadı. İrəlilədi. Zərbə mövqeyinə çıxdı ve topu uzaq küncə göndərdi. Burada iki mərkəz müdafiəçisi Andalkoviç ve Çantakya seçə bilmədi. Sezar Mezakoli'yə karşı. Azərbaycan Kubok'un yarı final mərhələsinin cavab oyununu izləyirsiniz. Zirədə, zirə keçiləni qəbul edir. Hesab 1-1-dir. Cəmalov topu komandasına kazandırır. İlki Muradov. Bongongui boş sona açıldı. Bongongui, Namaşko, Lüzbəzqar, Namaşko! Mükemmel oynadı. Hücumcu devam edir. İlki Muradov. Ötürmə cəlmə meydançasına. Qapıya zərbə olacaq. Yenə də Namaşko! Namaşko 2 ölü topu demək olar çıxartdı. Ama top hələ də zira futbolçularında da Klesio Bauk, Tural Axundov, sert oynayır orada. Oyun devam edir Klesio Bauk. Sol cana ötürmə verdi. Qismət Aliyev. Qismət. Qismət topa nəzarət edir hələdə. Qismətin ötürməsi qapı qarşısında top. Qapıdan keçmir. Və bir qədər əvvəlki epizod. Zira hesab dönə keçməyə çox yaxın idi. Baxırıq təkrara. Bongongui burada
100% topu çıxarır. Namaşko daha sonra hücum devam edir. Klesio Pauk daha bir zərbə və bu dəfə də Namaşko ayağı ilə topu geri qaytarır. Ardıcıl kepsodda Moldovalı golkiper komandasını qoldan xilas etdi. Bir ara Namaşko ilə də yaxşı təsir bağışdı, amma da çox tez səhvlərə yol verirdi və Sənan Qurbanov onu ehtiyata göndərdi bir neçə var. Klesio Pauk topu uzaqlaşdırır özəl meydançasından. Yenə Azər Salahlı topadır. Musal. Azər Salahlı, Rəhman Acıyev. Hakim oyunu saxlayır. Cəl meydançasında nə baş verib? Penalti tələb edir orada keçdi futbolçuları. Elçin Məsiyev Weissmanın yanına gedir. Rəşad Sadıqovun etirazları var. Mən hələ də başa düşmürəm nə baş verib. Elçin Məsiyev gəlir Weissmanın yanına və nə, penalti mi? Buna baş verir. Sözün üstünde durur ve diyorsan hakim kırmızı verek avazlar Djordjevic'e. Kırmızı verek. Rəşad Sadıqova da kırmızı verek. Rəşad Sadıqova da kırmızı verek. Texniki zonadan uzaqlaşdı. Yox, sarı verek diyorsan. Bəzi futbolçuları baxmırlar Sezar Mezakoli'ye tərəf. Belə bir vəziyyətdir. Gözlənin yumu bax. Sezar Mezakoli top kapıda da vaxtı. Alaba vaxtı gedir yəqin ki oyun. Və Lazar Djordjevic de meydanda yoxdur. Zira azlıqda qalıb. Lazar Djordjevic kırmızı verə göstərilib. Zirə indi 10 nəfərlə mübarizə aparmalıdır və psixoloji üstünlüyü tam olaraq keçib keçilənin tərəfinə. Sağ üstünlüyünə də malikdir keçdi. Hətta əlavə vaxtda belə qol vura bilərlər. Yəni bu baş verə bilər. Elçin Məsiyev də buna imkan verir. Oynamağa imkan verir komandalara. Sezar Mezak golün ucundan zərbəsi. Gol! Fantastico! Fantastico! Sezar Mezakoli! Aman Allah! Hardan vurdu topu kapıya? Diğer futbolcular incinməməlidir. Gəlin bir daha baxaq təkrara. Sezar Mezakoli hardan topu kapıya vurdu? Mateo Salvino. Rəşad Sadıqov üçüncü hissədə qonaq olarkən də düzdür. Mən bunu bəlkə burada səsləndirməməliyəm bu fikri, amma demək məcburiyyətindəyəm. Studiyada deməsə də aferin, belə bir vəziyyətdə akrobatik kullanışla çətin vəziyyətlər aldı, topu qapıya vura bildi, amma Mateus Albino topu tutdu və indi zirə əks hücumda rəqibi tuta bilər. Qismət Aliyev topladı, Qismət. Qismət Aliyev topa nəzarət edir. Qismətin ötürməsi, Klesio Bau. Klesio qapıya doğru zərbə və top qapıdadır. Klesio Bau! Klesio Bau qoldu. Hesab 2-3 olur. Əlavə vaxtda 7-ci dəqiqə və Klesio Bau fərqlənir. Əlavə vaxtın 2-ci hissəsinin 7-ci dəqiqəsi. Zirəyə daha bir gol lazımdır. Baxırıq təkrara Klesio Bau. Bu epizodda da Namaşko zərbəni dəf edə bilmədi. Keçilib bir qədər böyük belə irəli atılan kimi fikir verdisə müdafiədə boşluq bıraxdılar və qapılarında belə bir gol gördülər. Silvio Rodriguez. Sertan keçdi, Bahadur Əziyevi, Sertan Taşkın, sağ Sertan sürəti yığır, Sertan Taşkın. Klesio var, cinahtacı, qapı qarşı ötürür topu. Hücumu davam edir, zirən təhlükəli ola bilər, amma son anda. Sertan Taşkın, Klesio Bau. Abankla Tonkara irəlidə qalıblar. Klesio Bau'nun ötürməsi cəl meydançasına tərəf. David Volka və hakim davam işarəsi verir. Stanislav Namaşko və bir qədər əvvəl kepsodun təkrarı, bəli, burada. İlkin qırtım ovada İdvolkov arasında mübarizə gedirdi. Müdafiəçi özünü topun önünə attı. Bahadur Əziyev. Bahadur topu irəli vurur. Anatoli Abank istiqamətinə. Abank yoxsa Elvin Cəmalov Abank. Abank topu qəbul etdi Abank. Abankın zərbəsi. Top qapı dirindən qaydı. Maçın sonları çox gərgin keçir. Bir qədər əvvəl kepsolun təkrarı. Cəmalovu qaballadı Anatoli Abank. Cəl meydançasında haqlı oldu. Topu qapçının başı üzərindən
Kapıya göndermeye çalıştı ama top kapı trinden geri kaydı. Bu sırada Melki Keş'le finala vesile kazanmış olacak. Antolio Abang ötürme verdi Rahman'a. Rahman Matteo Salvino topu tutar. Ve Elçin Messi'ye oyunu başlamış.